Çində 2000 kilometrdən uzaq məsafədəki hava hədəflərini vura bilən idarə olunan Zenit raketi hazırlanıb. Uzunluğu 8 metr, çəkisi 2,5 ton olan yeni raket mobil qurğulardan buraxıla biləcək və o uzaq məsafədə uçan radiolokasiya təyyarələrini və bombardmançıları vurmaq üçün nəzərdə tutulub. Raketin xarici görünüşü barədə dolğun məlumatlar olmasa da, onun 2 il əvvəl hazırlanmış Felitian 1 hipersəs raketinə bənzədiyi də güman olunur. Çinli ekspertlərin sözlərinə görə yeni raket hələ ordunun arsenalına daxil olunmayıb, amma qlobal və regional miqyasda sülh və sabitliyin qorunması üçün vacibdir.